Ucar rayonun Kamilov Rasim Kamiloğlu. Bildirmek istəyirəm ki, hələ bugünə kimi mən belə bir hadisəyə rast gəlməmişəm ki, Azərbaycan Respublikası, ümumiyyətlə, Azərbaycan Respublikasında belə bir vəziyyətin yaranması 2 il yarımdan çoxdur ki, mənə məxsus olan 2 maşının polis şöbəsində saxlanılması, daha doğrusu demək olar ki, bütün yerlərə müraciət olunması və bu şikayətlərə baxılmaması bütün Ucar rayonu buna bir məhdəm qalır ki, belə bir şey ola bilər, yəni ola bilməz. Bu da ondan irəli gəlir ki, Azərbaycan Respublikasında qanunun olması, məhkəmə sisteminin olmaması, bununla əlavədən olaraq heç bir orqanla, ya daha doğrusu icra hakimiyyətinin bu işə baxmaması belə görünür ki, bu hamısı icra hakimiyyətinin başçısının işləridir. Bu adam neçə ildir mənə təzyiqlər eləyirdi, mən balaca bir mağazində işləyirəm. Daha doğrusu zapças mağazində 15 kvadrat metrəlik. Daha doğrusu bununla əlaqədar olaraq ikincisi də mən bunlardan vaxtı ilə tələb eləmişəm ki, Ucar rayonunda baxımsızlıq üzbatından rayon bərbat haldadır. İfunəti verir. Mən işlədiyim yerdə daha ifunətindən cəmaat gəlib keçə bilmir. Bu haqda bir məlumat vermişəm, lakin heç bir məlumata baxmaq əvəzinə bu adam mənə təzyiqlər göstərib, axırda da 2 maşını əlimdən alıb qoyub şöbəyə. Kaputdur, bunun özünün xüsusi malıdır, əmlakıdır. Xüsusi əmlakıdır. Bu belə çıxır ki, Ucar rayonunu özünün əmlakı kimi hesab edir. Bu cəmaat eyni zamanda ona məxsus olan əmlak. Bunun özünküdür, alıb qoyub ora. Yəni, bunu da demək istəyirəm ki, bu qanunların işləməməsi, yəni müraciət elədiyim faktlar barədə müraciət elədiyim daha yuxarı orqanların baxmamasını gələn verilişlərimdə mən növbəti verilişimdə hansı nazirliyin, hansı aparatın, hansı məhkəmə sistemlərinin buna baxılmaması bütün təfsilatı ilə, yəni faktları ilə açıqlayacağım. Odur ki, hələlik qısa məlumat verir.